Əlbəttə, bu uzun bir söhbətdir. Futbolçularımızın təməli, məsəl üçün, gənc yaşlarından bunu öyrəşməliyik. Bəlkə də liqalarda oyunların sayını çox artmaq lazımdır. Amma məncə İslandiya, evdə Ukrayna, Fransa, indi Ukrayna götürsək, yəni çox da pis olmadı. Yəni biz İslandiya səfərindən sonra, yadınızdadırsa, ağır səfərdən sonra orada 4 gün idi. Ukrayna ilə yaxşı mübarizə apardıq. Yəni bugün də mübarizəmiz pis deyildi. Bəlkə də birinci oyun Ukrayna ilə oynasaydıq daha fərqli ola bilərdi. Bu da normaldır. Amma biraz çempionatın çox şey var da, çempionatın tempi, futbolçularımız mütəmadi 90 dəqiqə oynasa daha yaxşı olar. Amma inanın ki, bugün futbolçular yəni əllərinə nə gəlirdisə artıqlamasını verməyə çalışdılar.